Sərfəli qiymətlərlə müasir standartlara uyğun yüksək səviyyəli xidmətlər təqdim edən Ağsaray Deluxe Hotel artıq Mingəçevir şəhərində müştərilərin xidmətindədir. Ağsaray Hotel'də standart, corner, junior deluxe suite, deluxe suite, Ağsaray Deluxe suite kimi 5 tipdə olan otaqlar istifadəyə verilib. Otaqlar yüksək komfort və kür çayına açılan əsrarəngiz mənzərə ilə istirahət boyu sizə möhtəşəm bir atmosfer yaşadacaq. Zamanınızı daha yadda qalan və əyləncəli keçirmək üçün otelimiz sizə müasir standartlara uyğun qapalı və açıq olmaqla üzgüçülük hovuzları, fitness salonu, spa mərkəz, açıq hava mini futbol, basketbol, badminton meydançaları, tenis kortu, bowling zalı, su skuteri və gəmi gəzintiləri təklif edir. Həmçinin Kür çayının sağ sahilini sol sahillə birləşdirən kanat müştərilərimizin istifadəsindədir. Gülərüz personalı və yüksək xidməti ilə istirahətinizə rəng atacaq otel imkanlarına açıq hava diskotekası, animasiya şovları, canlı musiqi, yüksək servisi sahil restoranında Türkiyə və paytaxtımızdan dəvət olunan aşbazlar tərəfindən xüsusi olaraq hazırlanan milli və dünya mətbəxinin ləziz təamları və daha nələr nələr daxildir. Həmçinin otel müştərilərinə təcrübəli rəhbər müşayiəti altında ölkə daxili tarixi və əyləncə turları təklif edir. Bundan əlavə Ağsaray Deluxe Hotel and Spa-da 300 nəfərlik açıq və qapalı toy zalları da fəaliyyət göstərir. Burada toy edən cütlüklərə xüsusi hazırlanan bir gecə iki günlük deluxe suite, bəy və gəlinin canlı musiqi müşayiəti altında gəmiylə restorana gətirilməsi, xüsusi Ağsaray tortu, professional video və foto çəkiliş hədiyə ediləcək. Dəyərli misafirlər, Aksaray'da kendinizi nasıl hissetmek isterseniz bizden daha fazlası hizmet olarak alacaksınız, daha iyi hissedeceksiniz. Aksaray Deluxe Hotel ve Spa Mingəçevir'de yerleşik. Aksaray'ın dünyada yapılmış tanıtımıyla beraber Azerbaycan'ın uluslararası bir otel markası. Burada alacak olduğunuz hizmet ve kalite, yaşayacak olduğunuz değerli anlarınızı bizimle bütünleştirebilirsiniz. Kür sahiline tumarlardan açılan odalarımız, aynı şekilde panoramik manzaramız, 12 ayrı mutfağın birleşiminden oluşan menümüz, gece ve gündüz tüm aktivitelerimizle siz değerli misafirlerimizin hizmetindeyiz. Bir sözlə, əgər şad gününüzü və istirahətinizi maraqlı və yadda qalan keçirmək istəyirsinizsə, onda ən doğru ünvan Ağsaray Deluxe Hotelidir.